runway, style, fame. İki vurucu izləyiciləri, hər birinizi xoş gördük. Bugün də işverən olaraq iş axtaranlara iş tapmaqda kömək etmək üçün iş başındayıq. Bizə müraciətlər həddən artıq gəlməkdə davam edir. Müraciətlərdən biri də Zəhra xanımdan gəlmişdi ki, Zəhra xanım bizə işlə bağlı müraciət etmişdi. Əvvəllər heç bir yerdə işləməmiş müsahibim İqtisadiyyat Universitetinin tələbəsidir. Ofis daxili işləri axtaran Zəhra arzusuna uyğun iş tapmaq ümidi ilə üst tutub 2x2 proqramına. Xəzər TV-dən görmüşəm və müraciət etmişəm. Ümumiyyətlə, nə iş axtarsınız? Yəni, nə tip işlər sizi qan elər? Ofislə bağlı bir işlər axtarım. Management, kompüter işi, mühasibatlığa aid bir işlər istəyərdim. Bəs maaş nə qədər olsa siz qan edə? 200-300 arası olsun, daha yaxşı olar. İşverənlə iş axtarana körpü olan Venta şirkəti bu dəfə də öz qapılarını üzümüzə açdı. Bizi gülərüz qarşılayan nümayəndələr Zəhra xanıma lazımi mərhələlərdən keçməyi məsləhət gördülər. Zəhra xanım sevini doldurduğundan qeydiyyat və axtarış prosesi başladı. Zəhra xanıma işlər təklif olunmaqda davam edir, ümumiyyətlə proses davam edir. Mən sizə yaxınlaşmaq istəyirəm, burada xanım əyləşib. Salam xanım. Salam. Adınızı bilmək olar? Elnarə. Mən də əyləşim Elnarə xanımın yanında. Elnarə xanım, burada nə işlərə baxırsınız siz? Mən burada şöbə müdür işləyirəm. Əsasən bizdə iki şöbədir, biri firmalar şöbəsidir, biri də marketlər şöbəsi. Mən siz marketlər şöbəsinin müdürüyəm. Bizdə marketlərə vakansiyaları biz təmin edirik. Öbür şöbədə bizdəki şirkətlərin vakansiyalarımızda 5 şöbəsi təmin edir. Şərtlər varmı sizdə? Yəni hansı ki bir şərtlərlə? Beş şərtlər belədir. Bir var təcrübə marketlər, bəzi biz mən sizə market haqqında danışacağam çünki marketlər sisteminə baxıram. Biz amma firmalar vakansiyalarını şirkətlərə də vakansiyalar göndəririk. Mən şirkət marketlərə göndərdiyimə görə marketlər vakansiyalar haqqında ətraflı danışacağam. Bizdə var şərtlər olur. Bəzi marketlər var təcrübəli işçi istəyirlər. Bəzi market var təcrübəsiz. Şərtlər budur. Təcrübəsiz işçi istəyən marketlərə əsasən əmək haqqını biraz aşağı verir. Təcrübə sırf təcrübəsiz olur. Marketlər var ki, dil bilinə üstünlük verir. Əlbəttə ki, hər bir iş axtaranı alacağı məvacib də maraqlandırır. Bəs müraciət edənlər hansı əmək haqqı ilə işlə təmin olunurlar? 200 manatdan başlayır, 400-ə qədər maaşlar olur. O baxır, onlar iş qabiliyyətinə, iş stajına görə maaşlar da dəyişə bilir. Zəhra xanıma iş tapmaqda Venta şirkəti köməkliyi göstərəcək. Biz sizə Venta şirkətinin işə düzəltdiyi daha bir insanı Turan bəy ilə iş prosesi ilə yaxından tanış olmağa gedirik. Bizi izləyin, birazdan bunların hamısını yaxından görəcəksiniz. Daha bir işlə təmin olunan Turandır. Əvvəllər kassir kimi işə başlayan Turan bir müddət sonra mağaza müdiri vəzifəsinə qədər yüksəlib. Uzun müddət artıq çalışıram. Mənim işlə təmin olunmağıma görə Venta şirkətinə təşəkkürümü bildirirəm. Və işsiz olan insanlara demək istəyirəm ki, deməsinlər iş yoxdur, buyurub müraciət eləsinlər Venta şirkətinə, yəqin ki, tezliklə iş taparlar. Kollektivlə iş həqiqətən də möhtəşəm bir şeydir, yəni uzun müddətdə çalışmağımıza baxmayaraq, şükür Allah, heç bir şikayətimiz yoxdur. Yəni kollektivlə mehribancılıq, yüksək ünsiyyət və maraqlı iş rejimi yəni insana həqiqətən də xoş olur. İş saatimiz də saat 9-dan 9-adır. Axtardığınız işi tapmaqda hələ də çətinlik çəkirsinizsə, o zaman 9246 qısa nömrəsinə işverən sözünü yazın göndərin ki, sizdən xəbərdar olaq. Çünki bizimlə iş tapmaq 2x2 qədər asandır. Are you with me?